Döyüş əməliyyatları sayəsində məhkumların cəza çəkməsini nəzərdə tutan Cinayət Məcəlləsində dəyişikliklər haqqında qanun layihəsi Rusiyanın Dövlət Dumasına təqdim edilib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunub ki, Rusiya qoşunlarının canlı qüvvə, silah və hərbi texnika itkiləri davam edir. Mövcud məlumata görə, Rusiyanın Cinayət Məcəlləsinə dəyişikliklər edilməsi haqqında qanun layihəsi Dövlət Dumasına təqdim edilib. Dəyişikliyə əsasən məhkumlar cəzalarının qalan hissəsini hərbi əməliyyatlar sayəsində çəkəcək.